Göygöl rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində yol hərəkət təhlükəsizliyinin təmin edilməsi və qəzaların qarşısının alınması məqsədi ilə reyd keçirib. Dayanma, durma, parklanma qaydalarını pozan, eləcə də avtobus dayanacaqlarını, piyada səkilərini zəbt edən sürücülərlə maarifləndirici söhbətlər aparılıb. Qaydaları kobud şəkildə pozan sürücülər barəsində inzibati protokollar tərtib olunub. Samux rayonunda da oxşar reydlər keçirilib. Piyada keçidlərindən istifadə, piyadalara yol verilməsinin təmin edilməsi və digər qaydaların yerinə yetirilməsinə nəzarət edən polis əməkdaşları qayda pozuntularını aşkar etdikdə inzibati tədbirlər görüb. Ümumilikdə gün ərzində piyada və sürücülərə 15-dən çox inzibati protokol tərtib edilib.